Salam, sizə Kupçalı qanunu iki otaqlı mənzil təqdim edirəm. Mənzilimiz Xırdalanda yerləşir. Belə mənzilləri indi Xırdalanda 100 min manatdan ucuz satmırlar. Ancaq bizim bu mənzilimiz real bazar qiymətindən aşağı satılır. Xırdalanda yerləşir. 11 mərtəbəli binanın 4-cü mərtəbəsidir. 68 kvadrat sahəsi var. Qanuni iki otaqlıdır. Yəni ki, bütün otaqların öz müstəqil pəncərəsi var. Mətbəxin də pəncərəsi var. Tam hazır köçyaşə vəziyyətdədir. Düzdür, mənzildə əşyalar qalmır. Mənzil sahibi əşyalarını götürəcək. Tək mətbəx mebeli və kondisioner qalır mənzildə. Amma digər əşyaları da saxlatmaq olar. Yəni, qiymətdən danışıqdan asılıdır. 11-in 4-ü, 68 kvadrat, qanunu, 2 otaqlı, kupçalı mənzil. Gördüyünüz kimi tam təmirli və hazır köçyaşə vəziyyətdədir. Əgər bu mənzili alsanız, kirayə verirəm desəniz, ən azı 400 manat kirayə pul olacaqdır. Amma otaqları gördük. Burada sanitar qovşağı sizə göstərək. Hamam tuvalet ayrı-ayrıdır. Və mətbəx. Görürsünüz, necə qəşək mətbəx mebeli var, mətbəxi var, kombisinə qədər var. Mənzilin qiyməti 86 min manatdır. Qeyd etdiyim kimi sənəd kupça. Əmlakçımızla danışın, gəlin yerində baxın. Satışda başqa mənzillərimiz də var. Sağ olun.